İqtisadiyyat Nazirliyinin dəstəyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin təşkilatçılığı ilə Heydər Əliyev və Azərbaycan sahibkarlığı mövzusunda yerli şirkətlərin sərgisi öz işinə başlayıb. 3 gün keçiriləcək sərginin məqsədi Ulu Öndərin ölkəmizdə sahibkarlıq ənənələrinin bərpasında və inkişafındakı xidmətlərini bir daha xatırlatmaq, eləcə də Azərbaycan şirkətlərinin daha geniş tanıdılması, bazarlara çıxış imkanlarının genişləndirilməsidir. Sərginin açılışına həsr olmuş tədbirdə adiyyəti dövlət qurumlarının rəhbər şəxsləri, sahibkarların, ictimai birliklərin nümayəndələri, eləcə də müxtəlif sahələrdə fəaliyyət göstərən iş adamları iştirak ediblər. Tədbirdə çıxış edən İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov qeyd edib ki, Azərbaycanda sahibkarlığın inkişafı ümumilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Bugün özəl sektorun inkişafı istiqamətində formalaşan iqtisadi siyasət Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Son 20 ildə Azərbaycanda milli iqtisadiyyatın real həcmi 4 dəfə, ixrac isə 15-16% artmışdır. İqtisadiyyatın artımı 4% artaraq deməli, Azərbaycan yuxarı orta gəlirli ölkələr sırasına daxil olmuşdur. Ölkənin strateji valyuta ehtiyatları 41.9% artaraq 65.9 milyard ABŞ dollarına çatmışdır. Özəl sektorun ümumdaxili məhsulda payı 83%-i keçib, məşğulluqda isə 78%-a yaxınlaşmışdır. Sadalanan rəqəmlər iqtisadi sahədə qazanılmış uğurların miqyasını və əhatəsinin əyani şəkildə göstərir. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli agentliyin öz fəaliyyətini sahibkarlarla tərəfdaşlıq, şəffaflıq və hesabatlılıq, qərəzsizlik və bitərəflik, istehlakçı mənafiyinin üstünlüyü və beynəlxalq tələblərə uyğunluq prinsipləri üzərində qurduğunu bildirib. Ölkə ərazisində digər sahələrin də olduğu kimi qida təhlükəsizliyi sahəsində də beynəlxalq standartlara uyğun bir mühitin yaradılması və onun tətbiq olunması ölkənin ərazisində özəlliklə qida məhsullarının qida zəncirinin bütün mərhələlərində iştirak edən sahibkarlıq strukturları üçün qida məhsullarının istehsalı, onların qablaşdırılması, saxlanması, daşınması, satışı mərhələlərində sahibkarların işinə bilavasitə yaxından töhfə vermək imkanını yaradır. Mən xüsusilə qeyd eləmək istəyirəm ki, Azərbaycanda qida təhlükəsizliyi sahəsində Ulu Öndərin başladığı və hal-hazırda Cənab Prezidentin davam elətdirdiyi islahatlar paketinin əsası ondan ibarət olmalıdır ki, Azərbaycan məhsulu sağlam məhsul olmalıdır və